Salam, hər vaxtınız xeyir olsun. Azadlıq Radiosunun efirində Pen Klub proqramıdır. Hər çərşənbə axşamı saat 20:30-dan 21-ə kimi biz bu məkanda olacağıq. Azadlıq Radiosunun efirində, efir məkanında və sizi salamlayırıq. Bundan sonra Pen Klub başqa bir vaxtda efirə çıxacaq və belə bir mövzu ilə gəlmişik ki, əlifbanı dəyişmək lazımdır ya yox? Hamının marağına toxunan bir məsələ. Bu günlərdə sosial şəbəkələrdə, internet saytlarında, mətbuatda ən çox müzakirə olunan mövzulardan biridir və bu ideyanın təşəbbüskarı Fəxrəddin Veysəli studiyamızın qonağıdır. Salamlayırıq sizi. Xoş gördük Fəxrəddin müəllim. Çox sağ olun. Sağ olun, təşəkkür edirəm. Fəxrəddin müəllim deyim, Milli Elmlər Akademiyasının Dirçilik İnstitutunun direktor əvəzidir və ideyanın təşəbbüskarı da odur. Və niyə dəyişməliyik? Bu haqda izahat verməmişdən əvvəl mən deyim ki, az sonra bu söhbətə həm də Firudin Cəlilov qoşulacaq, digər dilçi alim, professor və ünvanlarımız bizi internetdə dinləyə bilərsiniz. Peklərdə azadlıqradiosu.az internet saytında və yaxud da ki peklərdə Hortbörtdə da bizə qulaq asmaq mümkündür. Və suallarınızı dərhal göndərin bizə, çünki vaxtımız azdır. Yarım saat ərzində olacaq Azadlıq Radiosunun efir məkanında. efir@azadlıqradiosu.az bizim internet ünvanımızdır. 050-744-10-17 SMS xəttimizdir. 436-77-41 saylı telefona da zəng edib suallarınızı qoya bilərsiniz və biz başlayırıq. Buyurun Fəxrəddin müəllim. Çox sağ olun. Əvvəl onu deyim ki, bu söhbət ortalığa çıxanda mən sadəcə olaraq demişdim ki, əlifbanın problemləri var, o problemlər elmi cəhətdən müzakirə olunub həll edilməlidir. Mən orada heç də deməmişəm ki, təcrübə olaraq bu saat biz əlifbanımızda dəyişiklik eləməliyik. Yəni müzakirələrə çağırmışam. Müzakirələrə çağırmışam ki, doğrudan da elmi cəhətdən orada mübahisə doğuran xeyri məsələlər var. Əvvəla deyim ki, bizim latın qrafikalı əlifbaya keçməyimiz çox böyük, irəli atılmış böyük addım idi. Sözsüz bu belədir. Artıq indi biz dünyaya inteqrasiya məsələsində başqa çətinlikləri görmürük. Mən deyərdim ki, ulu ziyalımız, böyük mütəfəkkirimiz Mirzə Fətəli Axundzadənin bu sahədəki arzularını, ideyalarını biz nəhayət ki, ikinci dəfə həyata keçirə bildik və bugün biz uğurla bu əlifbadan istifadə edirik. Bütün sahələrdə işlənir və buna yalnız sevinmək lazımdır. Ancaq bir halda ki, biz latın qrafikalı əlifbadan danışırıqsa, latın qrafikalı əlifbada yalnız 26 işarə var. Əlifba nə deməkdir? Əlifba görünən şəkildə bir-birindən fərqli olan elementlərin müəyyən sırada düzülüşüdür. Və o düzülüşdə A-dan tutmuş axırıncaya qədər W deyirlər indi ona, ona qədər hamısının öz yeri olmalıdır. Bu baxımdan məsələn bizim bugünkü əlifbamıza yanaşanda Ç-nin necə olub 4-cü yerə gəlib çıxmağı adamda təəccüb doğurur. Yəni, düzülüş baxımından bu düzgün deyil. Hətta bu latın qrafikalı əlifbanı dünyaya gətirən türk mənşəli etrusklar belə, mən belə hesabım fonoqrafi yazı dünyada ən mütərəqqi yazı növü kimi türk mənşəli etrusklardan hesabına dünyaya gəlib, bunu düz Finikiyalıların adına yazırlar və Yunanları, Latınları deyirlər, amma heç də belə deyil. Sadəcə olaraq etrusların adını tarixdən silməklə bu məsələni gizli saxlamağa çalışırlar. Mən burada yüzlərlə buna fakt gətirə bilərəm. Deməli, biz latın qrafika əlifbadan istifadə eləyiriksə, burada yalnız o işarələrdən yararlanmalıyıq. Əlavə işarə gətiriksə, deməli, bu calaqdır. İndi sual oluna bilər. Avropa xalqlarına bax, Polşalılar, Fransızlar, İspanlar, İtalyanlar, elə Almanların özü də xeyli öz dilləri üçün spesifik fonemlər üçün, səslər üçün xüsusi işarələr ya da ki, diakritik işarələrdən istifadə ediblər. Ümumiyyətlə, əlifbanın qənaətçil şəkildə işlənməsinin bir yolu var. Yalnız kombinasiya, yəni birləşmə yolu ilə mövcud işarələrdən istifadə olunur. Necə ki, məsələn, bugün ingilislər, almanlar, afrikatları verirlər. Deməli, CH onlar üçün ş-dir, CH onlar üçün ç-dir. Yəni, bu mürəkkəb samitləri vermək üçün kombinasiyalarda istifadə edirlər. Məsələn, ingilislərdə ümumiyyətlə diakritik işarə yoxdur. Amma almanlarda çoxdur. Polşa balyaq dilində elə bir sahid yoxdur, onun üzərində diakritik işarə olmasın. Bu yükdür. Bu əlifbanı təzədən yükləmək deməkdir. Mən də deyirəm ki, bizim əlifbamızda bəzi grafemlər var, bəzi işarələr var ki, onları biz tədricən aradan çıxartmalıyıq. Bir də Şahnaz xanım sizə bir şey deyim. Burada iki elm var. Biri var fonologiya. Fonologiya ümumiyyətlə yazını ortalığa atan, dünyaya gətirən ilk
ilk elmlerden birisidir. Ve burada ideal nedir? Birin birer nispeti. Eğer bir fonemin bir işareti varsa bu demeli ideal yazı sistemidir. İkinci de ayrı ayrı işaretlerden grafikada istifade olması. Bununla meşgul olan elme ise gramatologiya deyirlər. Gramatologiya her bir işarenin yazda ne yerde necə gelmesini öğrenen bir elm sahası. Yani demek istedim ki bunlar xüsusi elm sahalarıdır. Bunlar öğrenilmelidir. Ve bizim dilimizin de fonem sistemi, fonoloji sistemi buna uygunlaştırılmalıdır. Söhbət belə qoyulub. Ama özür istedim. O zaman hansı hərflərdən söhbət gedir? Ə hərfi, ş hərfi, orada gedir ə işarəsindən, ç-dan, ş-dan, ğ-dan və bir də q-dan. Bunların, X'dan da gedir. Ha? X hərfindən də. Yox, X yerində də X nə var? X, X var orada, onun yerində söhbət getmir. Bunları da... Bunları yani bak başqa... bunlar. Latında olmayanlar, daha doğrusu bak bunların bir ədən başqa, hamısı diakritik işarəni, yani ya yuxarıdan, ya aşağıdan, ya qabağından müəyyən bir element əlavə eləməklə. Diakritik fərqləndirmə deyilmə, ən kiçik ünsürlə fərqləndirmək deməkdir. Diakritika burada geniş tətbiq olunub, amma... Yalnız ə tamamilə kənardan gətirilmiş bir şeydir. Ümumiyyətlə, latının işarələr sandığında belə bir işarə yoxdur. Ona görə də uydurma bir şeydir. İndi bu günün məsələsidir. 10 il bundan sonra olacaq, 20 il bundan sonra olacaq, o tamam başqa şeydir. Mən məsələnin elmi cəhətdən qoyuluşunun tərəfdarıyam. Bu Fəxrəddin müəllimin dedikləri Firuzun Cəlilov da artıq telefon xəttindədir. Biz salamlayırıq onu, xoş gördük Azadlıq Radiosunun efir məkanında və dinləyicilərimizə deyirəm ki, saatın sonuna kimi suallarınızı göndərin. Efir işarəsi azadlıqradiosu.az 057-44-10-17-436-77-41 sayılı telefonda istifadənizdədir. Firuzun müəllim, salam o. Salamlayırıq sizi. Axşamınız xeyir olsun. Və hər vaxtınız xeyir olsun. Eşitdiniz siz Fəxrəddin müəllimin dediklərini və razısınızmı onun dediklərinlə? Belə bir islahata ehtiyac var mı? Təəssüf edirəm ki, bu son fikirlərini eşitdim Fəxrəddin müəllimin. Elə burada Fəxrəddin müəllimi də salamlayıram. Sağ olun. Onu da deyim ki, bu əlifba fonetika ilə bağlıdır. Azərbaycanda da fonetika elmi uzmanı, mütəxəssisi 2-3 nəfərdir. Onun biri də elə Fəxrəddin müəllimdir. Təşəkkür edirəm, çox sağ olun. Fəxrəddin müəllim bu sahəni gözəl bilir. Amma təbii ki, Fəxrəddin müəllim dediklərində böyük həqiqət var. Qramatologiya elmi baxımından bizim əlifbada nöqsanlar var. Yəni o quyruqlardır, nöqtə qoymaqdır. Bu məsələnin bir tərəfidir. Amma Fəxrəddin müəllim biraz bu məsələnin siyasi tərəfini yəqin ki bilmir. O qramatologiya baxımından onun dediklərinə 100% qatılıram, düzdür. 90-cı ildə bu əlifba məsələsini Azərbaycan qəzetində deməli qaldırmışdıq. Mənim məqaləm böyük müzakirələr oldu. Sonra hökumət komissiya təşkil elədi, dövlət komissiyası, əlifba komissiyası. Mən də ora məsul katib qoydular, yəni rəsmi komissiya idi. Sonra mən parlamentdə elm mədəniyyət komissiyasının sədri olduğum üçün elə birbaşa o işlə məşğul oldum. Və onun o mətbəxini bilirəm də, yəni o əlifbanı necə dəyişdi. Fəxrəddin müəllimin diqqətinə bir şey çatdırmaq istəyirəm ki, bugün Azərbaycanda istifadə olunan əlifba Azərbaycan əlifbası deyil. Bu, İmum Türk əlifbasıdır. Yəni, biz orada bir hərfin quyruğundan yapışıb onu dəyişsək, bütün o prinsip pozulur. Çünki 90-cı ildə bütün Türk Respublikalarından dilçi alimlər, dövlət adamları yığışdılar İstanbulda simpozumda, Ortaq Türk əlifbası simpozumunda. Bugün biz istifadə elədiyimiz əlifbanı Ortaq Türk əlifbası kimi qəbul elədilər. 34 hərfdən ibarət. Sadəcə o sağır nunla o double bunu biz burada əlavə eləyə bilmədik, çünki biz də o qədər də işləmir. Halbuki o sağır nunu da gərək salaydıq. Və mən o layihəni gətirdim, parlament qəbul elədi və 20 ildir də o işlənir, dəstiklər ilə yazılır. İndi Fəxrəddin müəllimin son cümlələrindən eşitdim ə hərfi ilə bağlı. Bə. Dediklərinə qatılıram, amma bir şey unutmayaq ki, bizim 39-cu ilə qədər istifadə elədiyimiz əlifbada da həmin işarə var idi. Və tatarlar, qazaqlar da o işarəni bugün də istifadə edirlər. Ə işarəsindən söhbət gedirdi. Ə işarəsindən. Yəni bir 80 illik bunun tarixi var. Yəni bu göydən gəlib düşmədi. Bu mənada bax bugün Kırım tatarlarının buraxdığı qəzetlərə, kitablara baxsanız eynən Azərbaycanda istifadə olunan əlifbadır. Bir dənə dəyişiklik yoxdur. Amma biz, Fəxrəddin bəy, o quyruqları, nöqtələri niyə qoyduq? Çünki Türkiyədə işlənən əlifbanı da aldıq onun içinə.
Və o qüsurlar oradan gəldi. Aydındır, aydındır. Onu eləməsəydik, bugün ortaq türk əlifbası olmayacaq idi. Amma Firdun müəllim, heç bugünkü, bugün narazılıqlar var ki, heç türk əlifbasıyla da tam oxşar deyil və hesab edirlər ki, bəzi dəyişikliklər eləmək lazımdır. Heç bir fərqi yoxdur. Bütünlükdə türk əlifbasına keçmək lazımdır. Yox. Məsələn, ə onlarda yoxdur. Yəni, siz necə baxırsınız? Yəni, mən buradan Firdun müəllimi salamlayıram. Doğrudan da Firdun müəllim bizim böyük alimimizdir. İtiraf etmək lazımdır ki, latın qrafikalı əlifbanın qəbulunda Firdun müəllim bir alim kimi, bir vətəndaş kimi böyük çabaları olub. Mən onun xidmətləri sayəsində. Bunu inkarləmək olmaz. İndi də tez-tez bununla bağlı məqalələr yazır. İndi mən Firdun müəllimə burada apponentlik eləmək istəmirəm. Sadəcə onun dedikləri hamısı doğrudur. Ancaq mən onu demək istəyirəm ki, türklərin indiki əlifbasında ə deyilən işarə yoxdur. Və yenə mən deyirəm, mən gördünüz ki, danışığımda məsələni bu şəkildə qoydum ki, biz elmi cəhətdən əlifbanın yararlığını müzakirə edirik. Biz demirik ki, mən, o jurnalist mənlə gəlib danışan adam götürüb istifadə edib, yazıb ki, Fəxrəddin müəllim deyir, vəl əlifbanı təcil dəyişək. Mən elə şey deməmişəm, sadəcə olaraq deyirəm ki, bu məsələlər müzakirə olmalı. Doğrudan da ümumtürk əlifbasına keçid olacaqsa, o zaman biz fikirləşməliyik, bütün xalqlar üçün həm spesifik səsləri, fonemləri nəzərə almalıyıq, həm də eyni zamanda latının imkanları nəzərə almalıyıq. Məsələ bu şəkildə yanaşmağı mən elmi cəhətdən doğru hesab edirəm. Firdun bəy ilə yəqin ki, telefon əlaqəsi artıq bərpa olunub. Firdun bəy, siz necə bilirsiniz? Bax, mən elə Fəxrəddin bəyin fikrini aldım, sizin də fikrinizi almaq istəyirdim. Və məsələn, Kamil və Nərmanoğlu hesab edir ki, bütünlükdə Türkiyə əlifbasına keçmək lazımdır. Siz bu fikri qəbul edirsinizmi? Baxmayaraq ki, ə hərfi yoxdur orada. Siz, o, yəni, əlifbadan, fonetikadan xəbəri olmayan adamlar çoxdur, o cür danışırlar. Türk əlifbası, Anadolu Türkiyəsində işlənən əlifbadan qüsurlar həddindən artıq çoxdur. O qüsurları da biz öz yazımızın içərisinə gətirsək, çox böyük zatlar olar. Çünki bu fikir indi ortalığa çıxmayıb. Biz o vaxt əlifbanı dəyişəndə, o vaxt böyük bir qrup dirənmişdi, elə türk əlifbasını götürür. Halbuki bu ortaq türk əlifbası qəbul olunanda, türk alimləri də söz verdi ki, onlar da bu biz artırdığımız hərfləri artıracaqlar, parlamentdən keçirdəcəklər. Sadəcə onların buna cürəti çatmadı. Amma türk respublikalarının əksəriyyəti, qırğızlar, qazaqlar, özbəklər, Allahın türkmənləri parlamentdən bunu keçirdib təsdiq eləyiblər. İndi qazaqlar da bir ara ifadə elədilər, yenə kirləkişlər, amma indi söz-söhbət gedir ki, yenə qayıdacaqlar ortaq türk əlifbasına. Tatarlar 2 il işlətdi, sonra Putin qarağa qoydu, təzdən rus əlifbasına qayıtdı. Ona görə bu məsələ Fəxrəddin Bəhətindən artıq ciddi və siyasi məsələdir. Bugün Allaha şükür bu yaxın. Yenə əlaqə kəsildi Firdun bəylə, amma biz onun fikirlərini öyrəndik təxminən. Onun fikirlərlə tanış olduq və həddən artıq çox sual gəlib. Təxminən bizim efir ət işarəsi Azadlıq Radiosu.az ünvanımıza 19 sual gəlib. Və mən o sualları oxumaq istəyirəm. Tahir yazır ki, əlifba dəyişməsi söhbətini salanlar bu millətin düşmənidir. Yazığınız gəlsin bu millətə. Bu 100 ildə hər dəfə əlifba dəyişməklə nə qədər geriyə getmişik? Ona cavab olaraq Azər yazar ki, burada düşmənçilik söhbəti yoxdur. Əlifbada eybəcər hərflər var, yalnız latın hərflərindən istifadə edilməlidir. Bu istifadəçimiz sizin fikrinizi dəstəkləyir. Teymur yazır ki, kim hansı əlifbanı istəyirsə o dildə danışa bilər, ancaq əlifbanın dəyişməsində işiniz olmasın. Akademiklər bilgisayarda yaza bilmirsiniz deyin, əlifba dəyişməlidirmi? Türkiyə türkçəsi əlifbası var. Bu əlifba qəbul edilsin. Edilmirsə Azər həsrətlər və digər özlərini akademik bilənlər ortaq dildə gülə lüzum yoxdur yazır. Və başqa dinləyicimiz yazır, biabırçılıqdır, nə qədər əlifba dəyişmək olar, bu millət onsuz da keçmişini oxuya bilmir. Anar yazır, əlifbanın dəyişdirilməsi səviyyəsizlikdir, bunu ən müxtəlif ağlasığmaz utopiyalarla izah eləyənlər var. Güya yazmaq çətinmiş, güya türk dilli xalqlarla inteqrasiyaya mane olur və s. Bütün bu tipli bəhanələr təhqirə səbəbdir. Kimsə sifariş verib ki, bu məsələ gündəmə atılsın və kimlərsə minlərlə kitabı yenidən çap eləyərək millətin cibinə girsinlər. Bu məsələni qaldıranları korrupsiya ittihamı ilə cinayət məsuliyyətinə cəlb eləmək lazımdır. İstəsəz buyurun. Yox, maşallah olsun. Parlaq təxəyyülü olan adamlar var. Əvvəla mən yenə təkrar edirəm. Əlifbanın dəyişilməsi düz deyir. O adam kimsə orada dedi ki, tez-tez ola bilməz, yaxşı deyil, bu yaxşı hal deyil. Mən də bunu tərəfdarıyam. Söhbət əlifbanın dəyişməsindən getmir. Söhbət ondan gedir ki, əlifbanı daha yaraşıqlı, daha münasib eləyək.
Və bir də mən xüsusi olaraq bunu qeyd eləmək istəyirəm. Bizim bəzi adamlar, nə bilim, valla bu sahədən uzaq olan adamlar, elə bilirlər ki, əlifbə elə dilin özüdür. Dil tamam başqa şeydir. Əlifbə onun simvolikasıdır, formasıdır, paltarıdır. Elə deyək ki, ruhun bədənə yerləşdi bir şeydir. İndi burada qarışdırma olmaz. Biz güya əlifbanı dəyişəndə dilimizi dəyişir. Biz əlifbanı dəyişməsini danışmırıq. Biz danışırıq ki, yenə təkrar edirəm, mən bunu dəfələrlə deyirəm. Latın qrafikalı əlifbaya keçmiş isə biz bu prinsipə sadiq qalmalıyıq. Əgər əlavələr eləcəksə, onda bu olacaq qarışıq əlifba, onda olacaq əlifbası. Amma Halay Pozan demək ki, imzalı bir saytımızın istifadəçisi də yazır ki, siz demişdiniz ki, müxtəlif hərflərin kombinasiyasından səslər düzəltmək olar. Məsələn, CH, S, SH bu hərflərdən istifadə eləmək olar, bu hərflərdən ingilislər kimi misal üçün. Halay Pozan yazır ki, ən gülməlisi bu CH, SH, yəni ki, demək CH, SH, bəli, nə bilim, 4 hərfdən ibarət SH söhbətidir. Bu adamlar nəzərə almırlar ki, bizim dilimizdə S və H-nin, S və H-nin, H-ın yanaşı gəldiyi sözlər var. Necə oxunacaq o sözlər? Vəc, üç vəchli, məchul, bir məchullu, çox məchullu, qıçqaqıç, təchiz, təchizatçı, disarmoniya, əshabə, fısafız, gips hazırlayan və s. Bir xeyli söz sadalayır ki, doğrudan da düzdür, bunların çoxu türkçü mənşəli sözlər deyil, amma Azərbaycan dilində oturmuş sözlərdir. Mən deyim də, Şahnaz xanım, əvvəla o adamın doğrudan qarışdırır, yazı ilə danışığı qarışdırır. Vəc sözündə heç bir azərbaycanlı vəcih tələffüz eləmir. Və disharmoniya deyəndə, disharmoniya keçmə sözdür, o s ilə h-nin arasında morfoloji sərhəd var. Onun heç zaman qarışdırılması ola bilməz. Yəni, bu ayrı cür bir elmdir. Bunu elə belədən təxəyyülən, nə bilim, belə fərz eləmək olmaz. Mən yenə deyirəm, mən demirəm, bu günlər biz afrikatlar deyilən samitlər var, bizim dilimizdə ikidir. Biri c-dir, biri də ç-dir. Bunlar mürəkkəb samitlərdir. Mən demirəm, onları bu günlər məhz bu şəkildə verək. Mən yəni misal gətirdim ki, dünyanın ən qabaqçıl dili olan ingilis dili, qlobal dünyada qlobalaşmış dil olan ingilis dili bu prinsipdən istifadə edir. Ola bilsin ki, biz başqa prinsipdən istifadə edə bilərik və ola bilsin ki, 10 ildən sonra qəbul olunlar. Amma burada nə var? Burada cazibəci odur ki, həmin latın sandığında olan işarələrdən istifadə olaraq edərək biz sözlərin yazılışını həyata keçiririk. Yəni, mən üzr istəyirəm, adamlar elə bilirlər ki, dil yazıldığı kimi də olmalıdır. Yazı başqa şeydir, dil başqa şeydir. Yazı bizim özümüzdə, təxminən belə deyək də, 1500-2000 il bundan əvvəl yaranıb meydan. Amma Azərbaycanda milyon illərdir mövcuddur. Çox sarı suallar var. O suallarda da əksər fikirlər bu gəlir ki, məsələn, mən şərhlərin birində oxudum ki, çinlilərin də heroqlifləri çox mürəkkəb idi. 4000-lik heroqlifləri onlar dəyişmədilər, sadələşdirdilər və bu da nəsillər arasında əlaqəni itirməyə imkan vermədi. Və əksər suallarda da bir fikir vurğulanır ki, nə ehtiyac var? Yaxşı, pis artıq bu əlifbə qəbul olunub, xeyli ədəbiyyat yenidən çap olunub, bundan elmi, texniki idarələrdə yazışmalar gedir və s. Yenidən külli miqdar da və sayət xərcləyib əlifbanı dəyişməklə biz nə qazanacağıq? Bilirsiniz, bu arqumentlər biz o vaxt əlifbanı dəyişmək istəyəndə də ortalığa çıxırdı. Amma sizə deyim ki, Çin dili ilə Yapon dilini bura qarışdırma olmaz. Fərz edək ki, 800 millik Çin mandarin dilində adam danışır. Və orada hər bir sözün özünün, hər bir sözünün 4 variantda tonal şəkli var. Onu əzbərləyirlər. O çox ağır məsələdir. Yaponlara gəlincə, yaponlar heç zaman dünya miqyasında öz dillərinlə yazışmırlar, ünsiyyətə girmirlər. Mən yaponlarla çox olmuşam beynəlxalq miqyasda, simpozimlarda, konferanslarda. Yaponların hamısı ən azı 3-4 bilir. O cümlədən də ingilisi, almanı, fransızı və s. Deməli, Yapon, əgər Yaponiyanın daxilində qalırsa, Çinin içərisində qalırsa, öz hieroqliflərindən istifadə edir. Amma xaricə çıxanda mütləq elə latından istifadə edəsin. Bu günlər mən əgər Yaponiyalıya bir internet məkanı olaraq məktub göndərmək istəyirəmsə, e-maillə bir şey göndərmək istəyirəm, onu mən Yapon hieroqliflərinə göndərmənin nə mənası var? Yox, yəni söhbət təkcə Yaponlardan gedmir. Söhbət ondan gedir ki, qazanacağımız nə olacaq? Bilirsiniz, yenə deyirəm, Azərbaycan xalqının qazanacağımız olacaq. Biz vahid məkana qoşuluruq.
Onu da o vaxtı argument gətirirlər ki, biz Latına getsək nə edəcəyik? Bəs biz ayrılacağıq Ərəb dünyasından, Fars dünyasından, oyan bəyən. Amma Azərbaycanın müdürlüyü, xalqın müdürlüyü onda oldu ki, bu əlifbanı qəbul edir və bugün biz doğrudan da qloballaşma şəraitində, Şahnaz xanım, bugün dünyada 6500 dil var. Bu dillərdən yalnız 180-in dövlət dili kimi işlənməsinə imkan yaradılıb. Amma bu dillərin demək olar əksəriyyətinin daşıyıcıları bugün ingilis dildə bir-birinə ünsiyyətə girirlər. Bugünə təxminən 3 milyarda yaxın adam ingilis dilindən birinci, ikinci və yaxud da ki, xarici dil kimi istifadə edir. Bu bir qaçılmaz bir həqiqətdir. Bunu inkar eləmək olmaz. Ona görə biz qloballaşmadan geridə qala bilmərik. Nə qədər mühafizəkar olsaq da, hara getsək də mütləq dünyanın tələb elədiyi addımlar atmalıyıq. Və Almaniyadan bizə Günel Qurban yazır, salamlayır sizi. Yazır ki, mən Almaniyada lingvistika üzrə magistr təhsili alıram. Fəxrəddin müəllim, Azərbaycan dilinin aqlutinativ olduğunu bilirsə, o zaman bilməlidir. Azərbaycan dili flektiv dillərdən, məsələn, alman dilindən istər orfoqrafiyasında, istər morfologiyasında, istər sintaksisində fərqlidir və fərqlənməlidir. Azərbaycan əlifbasını alman əlifbası ilə müqayisə etmək düzgün deyil. Hörmətli Günel. Yox, Günel xanım böyük səhv eləyir. Günel xanıma uğurlar arzulayıram. Magistrdir, başa çatdırsın. Amma aqlutinasiyanın latin qrafikal əlifbaya daha uyğun olduğunu mən bir mənalı şəkildə deyirəm. Mən indi bu yaxınlarda 7-ci Türk dili qurultayında məruzə ilə çıxış eləyəcəm. Azərbaycan dilinin özəllikləri və bizim üçün harmoniya deyilən böyük bir dilimizin xüsusiyyəti var. Onu biz mütləq açıb göstərməliydik. İndiyə qədər göstərməmişik. Aqlutinasiya saitin saiti, samitin samiti izləməsidir. Burada elə bir şey yoxdur. Yəni mən deyəndə ki, güya flektiv dillərə yararlıdır. Əksinə, latin qrafikalı əlifba məhz türkün beyninin məhsulu olduğu üçün türk dillərinə daha çox yarayır. Nəinki flektiv dillərə. Dinləyici yazır ki, latın əlifbası dilin öyrənilməsini asanlaşdırmaq üçün qəbul olunubsa, niyə çətinləşdirir işimizi? 11 il bundan əvvəl qərar qəbul olunub ki, bütün idarə və müəssisələr keçsinlər latın əlifbasına. Keçibmi hamı? Hamı oxuya bilirmi? Bu ideyanı ortaya atan adamın başçılıq edədiyi Elmlər Akademiyası tam şəkildə keçibmi? Niyə oranın nəşrləri rus klaviaturası ilə yığır? Hanı Unicode? Yox, biz əvvəla açığın deyim ki, bizim əsərlərimiz latin qrafikasında çap olunur. Bizim bu yaxınlarda Dilçilik İnstitutunun əsərləri çap olunub, açıb baxa bilər. Lazım olsa ünvanını verəm, mən ona göndərərəm. Və Unicode deyəndə bizim doğrudan da bu saat akademiyamızda 10 şöbəmiz var. Bütün şöbələrdə bir mənalı şəkildə latin qrafikası tətbiq olunur. Buna şübhəsi varsa, nə istəsə biz ona göndərək rəsmi şəkildə. Aha. Amma o ki qaldı, yenə deyirəm. Deyir ki, niyə mürəkkəbləşdirək? Hərflər var və müxtəlif hərflərdən niyə yeni səslər alaq? Biri var ənənəni bilirsiniz, bəzi adamlar ənənədən kənara çıxa bilər. Biri də var dövrün tələbi. Mən yenə deyirəm, mənim üçün fərqi yoxdur. Mən ondan da bundan da gözəl istifadə. Amma həmin o Günel xanım mənə məktub yazanda onun klaviaturadan danışır. Klaviaturada şriflərin düzülüşü böyük bir problem yaradır. Çünki Azərbaycan dilində fonemlərin işlənməsi tezliyi orada nəzərə almayıb. Gedib dayanıb klaviaturanın qırağında ortaya gəlib ki, başqa işarələr. Yəni burada bu artıq texniki məsələdir. Bunun dilə dəxli yoxdur. Texniki cəhətdən ən yüksək tezlikli fonemlər ortada düzəlməlidir ki, barmaqların işləndiyi o klaviaturada onları həll edəmiz. O məsələni həll eləmək lazımdır o zaman. Onu da qoyuruq da məsələmi. Amma bu kənar, periferi şeylər var ki, bizim əlifbaya, indiki əlifbamızı gətirilib, Fürdün bəy burada çox yaxşı dedi, ümumi türk əlifbası baxımından doğrudan da unifikasiya olmalıdır. Amma bu gələcəyin işidir. Amma elə Türkiyədən danışaraq, türklərdə də şey hərfləri var və bu mani olur mu onlara tutaq ki, o dediyimiz qloballaşmama? Şübhəsiz hansı bir türk vətəndaşı İngiltərə, Almaniya, Amerika məktub göndərirsə internetlə mütləq problem yaranır. Amma orada imkanlar var ki, ola bilsin, onlar avtomatik cəhətdən çevirirlər, yeni proqram işləyib hazırlayıb. Ola bilər, o günləri Teymur Əhmədov, bilirsin, Respublika qəzetinin baş redaktordur. Mənə deyir, doğrudan da elə bir şey işləyib hazırlamaq olar ki, avtomatik olaraq bizim burada yazdığımız çevrilsin və bütün dünyaya yazsın. Bu da ola bilər. O daha çox xərc tələb eləyər. Nəinki biz, ola bilər, mən ona, bu texniki sahənin işidir, mən ora girişə bilmərəm. Və
çox az vaxtımız qalır, suallar da gəlir, daha doğrusu münasibətlər gəlir. Fəxrəddin müəllimə suallarım var, yazır Əhmədova imzalı dinləyici. Bir, ötən əsrdə əlifbamız ərəbdən latına, latından kirilə, kirildən latına olmaqla 3 dəfə dəyişib. İkinci, üçüncü mərhələdə bəzi hərfi işarələr yenə də başqaları ilə əvəzlənib, apostrof ləğv olunub. Bu dəyişmələr dərsliklərin, tədris vəsaitlərinin, elmi, bədii kitabların, idarə məsələlərdən tutmuş nazirliklərə, yüksək idarəetmə orqanlarına qədər müxtəlif təşkilatlarda istifadə olunan həm yazılı, həm internet daxili əmr, qərar və təlimatların yenilənməsini tələb edir. Əlifbada nəzərdə tutduğunuz dəyişikliyi bu qədər zərərin əvəzini verəcək qədər faydalı hesab eləyirsinizmi? Şahnaz hanım, bu da köhnə arqumentlərdir. Bunların heç birisinin əsası yoxdur. Ümumiyyətlə, yenilik insan cəmiyyətindən xas olan bir şeydir. Həmişə köhnənin dalınca sürünmək olmaz. Bugün yenilik, texnologiya, kommunikasiya texnologiyaları tələb edir ki, biz yeniləri qəbul edək. Ona münasib hərəkət eləməliyik. İndi mən o adamdan soruşmaq istəyirəm. Görəsən, o adam bilirmi ki, bu kompüterin içərisindəki sistemlər necə yaranıb, kim yaradıb? Bu yenilik deyilmi bəhəm? Cəmiyyətin inkişafını Mühüm olan o kompüterin için kim icad edib onu bilməkdənsə o kompüterdən istifadə daha mühüm. Sözsüz. İndi proqramlar sadələşdirməlidir. Mən şəxsən 95-ci ildən bura qədər kompüterlərdən istifadə edirəm, müxtəlif proqramlar filanı. Amma demək istəyirəm ki, bu ay ərəb əlifbası belə gəldi, fars əlifbası belə gəldi. Bunlar da bizə zorən qəbul etdirilmişdi. İndi isə artıq xalq özü seçdi, müəyyənləşdirib, latın qrafika əlifba gözəldir, işlədi. Burada necə bilirsiniz, bu ideya qəbul olunacaq mı Azərbaycanda? Valla, artıq müzakirələr gedir. Hansı reaksiyaları aldınız? Mən deyə bilmərəm. Reaksiyalar müxtəlifdir. Mən deyə bilmərəm. Mən heç kəsin əvəzinə öz fikrimi qəbul etdirə bilmərəm zorən. Mən deyirəm ki, bu problemdir. Özdə elmi problemdir. Bu fonologiyanın, qramatologiyanın problemləridir. Allah qoysa indi işlənər hazırda. Məsələn, mən sizə bir şey deyim də. Hələ indiyə qədər Azərbaycan dilinin norması, tələffüz norması işlənib hazırlamayıb. Məsələn, oxumaq deyəcək, oxumaq deyəcək, oxumaq deyəcək. Müxtəlif formalar var, amma vahid norma olmalıdır ki, bütün insanlar məktəbdə, ali məktəbdə, hər yerdə düzgün formanı işləsinlər. Neynəmək lazım? Elmi cəhətdən bunun əsaslarını işləyib hazırlamaq lazım. Biz də qolumuzu çırmalamışıq. Bu sahə üzərində çalışırıq. Bu məsələ dəstəklənsə tam olaraq proses nə vaxt bitər? Çox qısa vaxtımız artıq. Mənə elə gəlir ki, bu məsələni yavaş-yavaş müzakirə eləmək lazımdır. Ən azı 10 il lazımdır buna. Vaxtımız başa çatır. Yarım saat mən bilmədim necə gəldi, keçdi. Göz qırpımı kimi gəldi, getdi. Və bilmirəm, biz dinləyicilərimizin suallarına cavab ala bildikmi Fəxrəddin Veysəlidən? Azərbaycan Dilçiliyi İnstitutunun direktoru əvəzi idi studiyamızın qonağı. Təşəkkür edirəm. Çox sağ olun ki, gəldiniz və müzakirələr saytımızda da davam edəcək. Bu verilişi izləyə bilərsiniz və yaxud da ki, ora öz şərhlərinizi, suallarınızı göndərə bilərsiniz. Mən Şahnaz Bəylərqızı, sizinlə sağ olun.